Gəncədə bugün baş tutan cümə namazında Türkiyədə həlak olan zəlzələ qurbanlarının ruhlarına dualar oxunub. Allahdan rəhmət dilənib. Yaralılara tezliklə şəfa tapmaları arzulanıb. Bu çətin günlərdə vəhdət göstərən Azərbaycan dövləti və xalqının Türkiyənin yanında olmasının qardaşlıq nümayişi olduğu vurğulanıb. İmamzadə kompleksində keçirilən dini mərasim zamanı qərb bölgəsinin dindarlarının da baş verən faciə ilə əlaqədar dualar etməsi vəhdətliyin nümayişi kimi qeyd edilib. Bugün cümə günü Qafqaz Müsəlmanlar İdarəsinin rəhbərliyinin göstərişi ilə Azərbaycanın bütün məscidlərində, eləcə də qərb regionunda qiyabi cənazə namazları qılındı. İmamlarımız məscidlərdə, camiyələrdə dualar etdilər oradakı insanlarımıza. Dərdlərinə şərik olduğumuzu bildirdik. Çünki Azərbaycan xalqı heç vaxtı yaxşılığı unutmur, qədir bilən xalqdır. Allah təbərrüküala xalqımıza müsibət göstərməsin. Və nə xoş ki, taleyimizə qanımızdan o qanların axması, damarımızdan daha doğrusu o qanların axması yazılıb ki, biz qədir bilənik, biz mənəvi cəhətdən kövrəyik və dəstəyə hər zaman açığıq. Bir daha Allahdan şəfa diləyirik yaralı olan türk qardaşlarımıza, dünyasını dəyişənlərə isə əlbəttə ki, rəhmət.